Ən qəribə adlı kəndlərin sorağına çıxan ənənə boğçası Sabirabadda. Salam əleyküm, xoş gəlmişsiniz. İnsanın dinç dayanmır, nə ayağı, nə əli. Zəhmət keşlər yurdudur, bu gözəl kənd Beşdəli. Təsafratla məşğul olurlar, bəziləri qarpız əkir. Leyla da onlara qoşulub çiğit səpti. Bunlar niyə bu rəngdədir? Ablar dərmanını çiğitər ki, qurd-quş dəyməsin. Çamış qovub, quş-quşdadır. Gördün? Belə eləmək lazımdır. Adı maraqlı olan kənddə fərqli ada da rast gəldi. Qaqarin, bura gəl. Qaqarin? Beşdəli səfərində yaşananlar. Ənənə boğçası. Şənbə günü. Saat 13-də. Xəzərdə.